Salam hörmətli YouTube və TikTok izləyiciləri, sabahınız xeyir. Sizləri yenidən xoş gördük. Bura Gəncə şəhərdir. Gəncə şəhərində Cavadxan qəsəbəsində, yəni avtozavodda Pafaktu 7, ancaq sənəddə 5 sot olan, bax belə bir böyük salı, eyni zamanda 4 otağı olan belə bir həyət evi satılır. Qiyməti 132 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda zalını görsünüz. Zalın uzunluğu 11, eni isə 3 metrdir. Təmiri əla və keyfiyyətli təmirlidir. Yəni bunu mən sizə görmək mümkündür. İnsə otaqlardan birini göstərirəm. Bax bu otağın ölçüsü ümumiyyətcə ən kiçik otaq 20 kvadrat metrdir. Bax burada isə hardasa 25 kvadrat metrdir. Yəni 4-ün 5-in 5-ədir. Yenidən mən sizə otaqlardan birini göstərirəm. İndi isə ikinci otağa keçirəm. Dediyim kimi Gəncə şəhərində Cavadxan qəsəbəsində bir böyük salı, eyni zamanda 4 otağı olan məhəllə evinin qiyməti 132 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda isə ikinci otağı görürsünüz. Bax təmirini görmək mümkündür. Həqiqətən əla və keyfiyyətli təmir olunub. Bura isə zalıdır. Zalın ölçüsü 6-nın 5-ədir. Yenidən mən sizə zalını göstərirəm. Sənədi çıxarışdır. Yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir. Onu da deyim ki, yəni bu həyət evinin tikildiyi ilə görə ipotekaya yararlıdır. İnsə hamamına keçirəm. Hamamın yadımdan çıxmamış, onu da deyim ki, bu həyət evinin addelinin artisanı var. İşlək vəziyyətdədir. Ancaq bu həyət evinə aiddir. Bax bura isə deməli hamamıdır. Bax bu cür böyükdür. Hamam elə də kiçik deyil. Harasa 2-nin 3-ədir. Bura isə razdivalkasıdır. Razdivalkası da böyükdür. Sol tərəfdə bir zal, 2 otaq. Sağ tərəfdə isə 2 otaq, bir mətbəxdir. İndi isə otaqlardan 3-cü otağa keçirəm. Deməli çox yaxınlıqdan 28 nömrəli marşrut işlər. Bundan başqa deməli avtozavod yolunda yerləşən Aluf Hotelin yanından da gəlmək mümkündür. Ümumiyyətcə onu da deyim ki, deməli həmin asfalt yoldan bu həyət evinə qədər olan məsafə maksimum 800 metrdir. Eyni zamanda deməli avtozavod yolunda yerləşən Oba marketin yanından da gəlmək mümkündür. Bura isə deməli 4-cü otaqdır. Bax belə bir həyət evinin qiyməti 132 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İndi isə mətbəğinə keçirəm. Mətbəğinə keçirəm. İndi isə mətbəğinə keçirəm. Bax bura mətbəğidir. Mətbəği 5-in 4 yarımadır. Bax mətbəx bu cür. Gördüyünüz kimi həqiqətən yəni bu göz qabağındadır. Əla və keyfiyyətli təmir olunub. Bax mən bildiyimə görə mətbəx mebel evdə qalmalıdır. Yenidən bu evin necə təmir olunub, yenə bu sözü bir neçə dəfə təkrar edirəm. Həqiqətən bu sözə uyğundur. Yəni əla və keyfiyyətli materiallarla təmir olunub. Yenidən bax bu koridorunu göstərirəm. Yəni 11-in 3-ədir. İnsə məhəlləsinə çıxıram. Deməli, bax belə bir həyət evinin qiyməti 132 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Qarşıda deməli bağçasını görürsünüz. 15-dən çox, təxminən 20-yə yaxın ağac növü var. Bax həmin dediyim artizan, bax qarşıda görmək mümkündür. Addelunu ancaq bu həyət evinə aiddir. Yenidən bu həyət evinin 4 tərəfini göstərirəm. Kubiklə hörülüb. Bax belə birinci mərtəbədə yəni 2 ədəd badvalı, bir də ki badval yox, mətbəği var. İndi bax həmin mətbəği mən sizə göstərirəm. Qiyməti 132 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bax bura deməli ikinci mətbəxdir. Bax yenidən deməli mətbəği bu cür böyükdür. Eyni zamanda təmirlidir. Yəni bax polunu da görmək mümkündür. Ümumiyyətcə bu sözü ola bilsin bir balaca hardasa bir 3-4% nəsə çatışmamazlıq var. Yəni bax bu onu deyim ki, belə bu kubik suvaqlı deyil, kubikdir. Ancaq bu həyət evi həqiqətən əla və keyfiyyətli təmir olunub. Bax bura deməli evin alt hissəsidir, badvalıdır. Bax bura deməli ikinci badvalıdır. Stil sistemi 2 minutkadır. Bundan başqa onu da deyim ki, yəni kombi sistemi çəkilib, ancaq quraşdırılmayıb hal-hazırda. İndi evin arxa hissəsinə keçirəm. Evin arxa hissəsində də ağac üçün, əkin üçün bax belə bir yer var. Qiyməti belə bir həyət evinin 132 min manatdır. Qiymətində
mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.